Salam, hər vaxt xeyir olsun, əziz kanal izləyiciləri. Xırdalan şəhərində belə bir iki otaqlı bina evi satılır. Ev 8 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Təzə təmir olunub. Hazırda biz evin içərisindəyik. Bura yataq otağıdır. Evin döşəməsi laminatdır. Bura mətbəxidir. Mətbəx mebeli evin içində qalacaq. Mətbəxdən eyvana yolu var. Bu eyvanıdır. Kombi aparatı qoyulub eyvana. Bir də qaz sayğacı qoyulub. Dediyim kimi mətbəx mebeli evin içərisində qalacaq. Bura sanitar qovşağıdır. Burada qonaq otağıdır. Yəni, evin kombisi var. Bu kombisidir. Ev kubçalıdır, 62 kvadratdır. Qiyməti 98 min manatdır. Diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.